Rəhmanur Rəhim. Salam, xoş gördük sizləri, əziz tamaşaçılar. Bugünkü gecə bilirsiniz ki, ən fəziletli gecədir, Qədri gecəsidir. Ramazan ayının 19-cu gecəsidir. Qədri gecəsinin fəziliəti haqqında Allah Tala bir surə nazil edib və Qədri gecəsini bizə bucür tanıtdırır ki, Bismillahir Rəhmanir Rəhim. Həqiqətən biz onu, yəni Qur'anı Qədri gecəsində nazil etdik. Sən nə bilirsən ki, nədir Qədri gecəsi? Qədri gecəsi min aydan xeyirlidir. O gecədə ruh və mələklər Allahın izni ilə bütün işləri, bütün əmrləri yerinə yetirmək üçün yer üzünə nazil olar. Və o gecə səhərə qədər, dan yeri sökülənə qədər salam gecəsi olar, əmniyyət gecəsi olar. Və eyni zamanda bu gecədə bilirsiniz ki, Həzrət Əmirul-Müminin Ali ibn Əbi Təlibəleyhissalam zərbətlənib və bu gecə onun zərbətlənən gecəsidir. Yəni Qurani-Kərimin nazil olduğu bir gecədə bu bayram gecəsində əslində belə də yanaşa bilərik. Bayram gecəsində düşmən, dünyanın ən bədbəxt insanı Allahın seçdiyi imamı tatlı yerlər onun başına zərq vurur. Bu gecənin şirinliyini bizə ə, acı kimi ə, dadızdırır. Bir acı zəhər kimi dadızdırdı. Allah təala həzrət Əlinin qatillərinə də lənət eləsin inşallah. İstirəm ə, elə bu haqda söhbət eləyək, həm Qədir gecəsinin fəziletləri haqqında, həm də həzrət Əmirul Möminin Əli ibn Əbi Talibə rəssulam haqqında ə, Əziz qonağımızı inşallah təqdim edirəm. Ə, əziz ustadımız Hacı Əhliman Rüstəmov, hacı xoş gəlmisiniz, çox sağ olun, təşəkkür. Allah ibadəti təatlərinizi qəbul etsin, dualarınızı qəbul etsin inşallah. Bismillahir-rahmanir-rahim və bih nestəinəlləhə xeyrün nasirin və muin. Və sallallahu alə səyyidinə və nəbiyinə və alihit-tahirin. Allahut taha ələ ala azahem esmae min al-an ila al-kayyumi min. Allahu taha'nın salavatı, salamı, bereketi, rahmeti ve mağfireti bəndələrə bizə olsun inşallah. Hussan salavat salamı peygamber və əhli beytin olsun. Faqsan bu cızanın şahidi alayr salam olsun. Allah bütün zalımları, qatilləri Həsən Əli əleyhissəlamın qatilidir. Allahın məsum peyğəmbərlərinin qatillərini, məsum imamların qatillərinin hamısına lənət eləsin. Hişlənd. Və Koca zanın katili ki, bəşəriyətin ən bədbaxt adamı idi. Ali Həzrət Rəsulullah e, buyurur ki, dir Ya Əli keçmiş ümmətlərin ən bədbəxt, ən şəqisi, yəni bu şəqi adam bədbəxt adamı o adam idi ki, həzrəti Salihin dəvəsini öldürdü. Və axirə zaman millətlərin və mənim ümmətimin ən bədbəxt olduçu o səni öldürəcək. Əşqəş şəqiyin, şəqilərin pisisi, pislərin pisisi, bədbəxt ibadat ehlidir, şüya namaz qdır, şüya məsalan. Belə bu söz buradan gəlmişsən, e, niyə Allah Taala e, Hz. Rasulullah, Hz. Salihin dəvəsinin qatili ilə həre-reslamın qatilin belə müqayisə elir? Təbii ki, e, Hz. Salihə Allah Taala bir dəvəni möcüzə unvanında vermişdi. Bir gün onun südün sağıbca bat yerdi, içirdi. O dəvə e, sudan içirdi. Onlar suya dəymirdilər. Bir gündə onlar sudan içirdilər. Dəvə boş qalırdı. Və mənbələrə gəldə Allah Taala o dəvəni dağdan, qayadan çıxartdı da bir möcüzə. Bular dedilər ki, bu qayadan sıxmasa bir dəvə başlan ITS-nən biz iman gətirməyəcük və Allahın izniylə də həmin möcüzə baş verdi. Və Allah Tala Qurani-Kərimdə deyir ki: "Hazihî naqətullah əleykum." Bu sözün sün Allahın dəbəsidir. Naqətullah Allahın dəbəsidir. Biz bəzən də anlaşırmısan Allahın bəzi şeyləri və ya bəzi insanları, xüsusən məsum insanları Allah'a nisbət verəndə bəziləri alçığı gəlir, şirkdir, filandır və s. pəçandır, amma Görsə Allah həzrət Salihin dəvəsə Naqətullahdir. Bəli, Naqətullah. O həzrət Salihin möcüzəsi idi o baxımdan. Naqətullah idi və həzrət Salihin Allah tərəfindən verdiyi möcüzə idi. Ona görə onu öldürən keçmiş ümmətlərin ən bəd vəxti hesab olunurdu. Əleyhissalamın da qatili axır zaman ümmətin, xüsusən həzrət Rəsulullahın ümmətinin ən bədbəxtə hesab olunurduğunu. Ona görə də, ona görə ki həzrəti Əli də həzrət Rəsulullahın möcüzəsi idi. Bəzi məsələn, e, işlər var biz görsən onun üstündə çox dayanırıq, təkid edirik. Bəzilərinin üstündən çox keçirik. Zənn hamı müsəlman aləmi, İslam aləmi Quranın peyğəmbərsi olmasın qəbul eləyir bə Quranın o natiq Quran, Quranı təfsir edən, Quranı bəyan edən, Quranı qoruyan, Quranı saxlayan, Quranın hökmlərini həyata keçirdən və elə həqiqətdə də peyğəmbərin möcüzəsi hesab olunan görsən bir insanın barəsində görsən biz yanlışda oluruq. Ondan sonra dəyərini bilmirik, qadrını bilmirik, heç halə əksinə də gedirik. Allah Qur'an insan üçün göndərilib. Bu insan da Qur'anı əməl eləməyə də nəətir bu qapıdan gəlib keçmə. Mədinə tərləmə vəliyyün babı halı mənim şəhəriyam Əli oğlun qapısıdır bəli. O Qur'an dəyər tapır bu qapıdan gəlib öyrənənlər üçün. Qur'an faydası zalikəl kitabullah rəy bəfi odan ilə müttədin. Allah Bakadan İciziyəsində deyir ki, bu kitab təqvalları hidayət eləyəndir. Biraz dərindən baxan danışır, yəni necə yəni təqvallar, təqvalı da hidayət olub da. Yəni bu qapıdan gəlib keçənlər. Ki bu elmin qapısı da bu. Ala Rəhmət ələsinin şehriyarı o beiti yadızdadadır. Allahın şəhri nəbi idi. Qapısı Şah-i Vəli. Deşi axtarma bu şəhrin bəlazar vazası var. Çünki davo biri hədislərdəki məruftur. Allah təala Quranda deyir ki: "Və, və atul biyutan min abvabiha." Evlərə qapısından gəlin. Peyğəmbər də deyir: "Mən evimin qapısında". Mm -hmm. Əli rəsulullah özü də deyir ki: "Və atul biyutan min abvabiha." Əmin ayənə də dəqiq deyir. Evlərə qapısından gəlin. "Və mən əta baytan min qeyr babeha." Çünki evə qapısından başqa yerdən gəlsə sunmiya sareqa oğru deyirlər. Həqiqətən biz ev yəsinin özünü günün gün orta çağı hasardan, damdan, evə girən, həyətə girən görsə Zərafata da olsa deyir ki, oğrular kimi hasardan niyə tullanırsan? Oğrular kimi pəncərədən bu gün Zərafatda olsa amma bunun kötüyü var, əsası var. Evə qapıdan girərlər. Və məna tə beytən min qeyr-babə ha summi yasarğan. Onu oğru deyirlər. Allah Teala o şəhərin qapısını Hazret Əli qərar vermiş. Çünki Hz. Rəsulullah mayənə qən-ül həva in huvə illə vəhyun. Bu həva nəfsdən danışmaz, danışdığı hamısı vəhydir. Ya inə Quran və qanun unvanında, ya öyüd və nəsihat unvanında. Ona görə Əzrətə Əli rəzizan peyğəmbərin 1 nömrəli möcüzələrindənd idi. Elə 2 dənə necə deyir e, indi Tariqün fiqumuz səqəlin kitabə Allah və itirəti ikisinin bu sifətini də birdən gətirir. Özlərinin də təfsirini birdən verir. Birin heç birinə üstünlük vermir. Elə bu baxımdan peyğəmbərin ağar 2 e, dənə möcüzəsi varsa biri həzrət Əli idi, biri nədir? Qurani-Kərim, Qurani-Kərim. Bu dünya sisteminə baxsaq, dünyanın məktəblərinin adlarını müəllimlərindən çox şagirdləri yüksəldirdilər bu gün. Məsələn, demirlər, falan nömrəli məktəbdə falan müəllim dərsləyir. Falan nömrəli məktəbdə məsəl falan müəllim falan titula malikdir. Deyirlər, falan nömrəli məktəbdən bu qətər uşaq bu illəri al məktəbəcə. Nəticə fikir verir. Ay sağ ol ha. Nəticə dünya fikir verir. Bu günlər məsalan filan, məsalan bu xanım ya bu qardaş universitetə 750 balla girib filan məktəbin məzunudur. Bəli, filan məktəbdə. Hə məktəbin nəticəsinə fikir verirlər. Doğrudan dünya belədirsə onda həzrəti peyğəmbər məktəbinin nəticəsinə niyə fikir vermirlər? Peyğəmbər bir düz yerində bu məktəb olmasa, müəllim olmasa bu uşaq nə yetişməz, nə ünstə daxil olmaz, nə də o balı yığa bilməz. Buların haqqı yerindədir. Bu məhfuzdur. Bunu bildim. Amma niyə şagirdə və şagirdin gətirdiyi dəyərə dəyər vermirsiniz? Ha bu bu məktəbin şagirdidir. Bu məktəbdə bu, bu qədər oxuyub, bu məktəbdə bu balı qazanıb. Bu məktəbin adına deyinib Hzrət Əli Təc İslamın düzdür, 1 nömrəli İslamın adına. Dünya bəşərliyətinin adına, insanlığın adına dəyərlər gətirib Həzrət Əli. Ona görə də Həzrət Əli şəxsiyyətinin sərhəddi yoxdur. Bu gün görsən xristianlar da onun haqqında. Məsihi də Əli üçün Əlin özünə ünvan götürür. Hətta bütpərə əstabını o qədər demişik və hamı bilir adam təkrar demək istəmir amma məcburdur. Mahatkan də məsələn. Nəsob Mandela məsələn. Bunlar gəlib həzrəti Əli İmam Hüseynə Əleyhissəlamı özlərinə nümunə götürürlər, lüğu götürürlər. Hər bir tərəfdən, hər bir yerdən. Siyasətçi siyasətində, hərbiçin hərbi işlərində, nizamında, döyüş taktikasında, şair şeirində, alim məsələn ilmində, ata-atalığında bütün məsələlərin hamısında əgər bir nəfər istəsə dünyada belə bütün hər işin qoyaqı, məsəl bir dəfə özünə hobbisi seçə, bir dəfə özünə xasiyyəti seçə, bir dəfə özünə şey seçə, desə belə namaz da qılmasa, oruc da tutmasa belə heç ədaləti tam şəkildə bərpa edəcəm özümdə və özümə nisbət ədalət və öz boynunda olan cəmiyyətə nisbət ədalət O kimin qapısına getsə o haqqı bərpa edə bilməyəcək. Məqsədinə çatışa bilməyəcək, nəticəyə yetişə bilməyəcək. Gərək gəlsin bu qapıya. Çünki bu qapı onu aparacaq o ədalətin məhzəninə. Hansı qapıya getsə uzaq düşəcək. Dedi o Molla Hüseyn qulu Həmidani səhv eləmir həmsə deyir. deyir Biri istəyirdi dədəsinin evinə gedə, yolu məsciddən keçirdi. Özünə sığışdırmadı məscidə girməyə. Şeylədə də Kənardan keçdi. Kənardan gedir. keçdi. Hələ də gedib dədəsinin evinə də 1400 ildə nədir çata bilmir. Əgədədəyön evinə gedirdinsə məsciddən yaxşı yollardandır. Məsciddən yaxşı yer hardandır? Ordan qısa yol hardandır? Ordan salamat yol hardandır? Ordan əmniyyətli yollardandır. Ordan zəmanətdir yol hardandır? Yol, hardandı? yol yaxşı yolçu yaxşı, ondan sonra əmniyyəti yerində, zəmanəti də yerində, şəxsiyyəti də yerində. Yoldaş olmaq istəyirsənsə həzrət Əltdən yaxşı yoldaş aldan tapa bilməzsən. Kişi deyirsən, həzrət Əltdən yaxşı kişi aldan tapacsan. Ondan sonra şücaətli, cəngavər, qorxmaz adam deyirsənsə and olsun Allahadır, gözüm görən heç nədən qorxmuram. Sa'sa ibn Suhan deyir ki, Yəni bir neçə dəfə birinsizdə onu məcbur edir həzrəti. Yəni boynuna haqq qoyur, bir neçə də dənə də şey soruşur ondan. Həzrətə də desən, bunu haqq unvanına məndən soruşursam mən də deyirəm. Neçə şey bir dəd bir ki deyir Musa həzrəti Musa artıqdısan. Həzrət deyir ki, Musa bir nəfər qibdilərdən öldürdü. Getdi 10 il hicrətdə qaldı. Amma mən Məkkənin o yeqabaşlarını öldürdüm. Məhcəm müşriklərinin belini sındırdım. Məhcəni matəmə oturttdum. Heç yerdə gizlənmədim. Daim meydanda oldum. Məhcənin fəthinin günündəki o çişici qabaqda gedirdi, qışqırırdı, Əliyom yolmol məsəmə deyirdi desən. Bəli. Səhv eləmirəmsə bu gün qisas günüdür. Mən keçdim qabağa Hz. Rəsulullahın izniylə dedim ki, Əliyom yolmol mərhəmə. mərhəmə. Bu günləri sülh günüdür, rəhmet günüdür. Özdə əli boş, silahsız cemaat gəlirdi. Mən neçə mil olardan qabaq təkbaşına girmişdim. O məhəlliyə ki, oranın böyücün mən öldürmüşdüm. Hələ ondan qabaq Hacı Bərat su surəsini oxudub Bərat surəsini bəli Məccəyə gətirmişdi. Əli, Yolda Allah təala cənab Cəbrəlin, cənab Cəbrəil Allahın əmri ilə gəldi. Hazrat Peyğəmbərə dedi ki, əhlündən bir nəfəri göndər. Getsin o göndərdiyin adamdan alsın, əhlün aparsın. Ki Əli (əleyhissalam) tək gəldi girdi. Həmin müşriklər ki, onların gözünün qabağında həzrət Əli Əbu Cəhli öldürmüşdü, ondan sonra nə bilim kimi kimi öldürmüşdü. Mevlana Cəlatdin Rumi yaxşı vəsf elirdi də şurca dər şurcaət şiri rəbənişti. Dər mürəvət xod ki danət kişidi. قüü alrş ü ahur e, erdi sfddin hilinin cumat فi صifatika اlazdad flihaذa zzt lk اlandad zahdun hakimu halimu şuجa nasiqun fatiqun faqirun جavad Yəni sənin sifətində, sənin xasiyyətində zidd xasiyyətlər hamısı cəmləşib. Bəl. Belə bir şəxsiyyət yoxdur ki, biz deyək ki, məsələn, bütün o ziddiyyətli xasiyyətləri bəl. özündə toplasın. Camiül Əzdad da da bütün ziddiyyətlər hamısını özündə toplar. Özündə toplasın. Həm fəqirdir, həm qənil. Həm fəqirdir, həm zəngindir, məsələn. Bu necə mümkündür? Yəni ümumiyyətlə kamil insanın xasiyyətini rəssiyyətini bəyan edir ki, buyurur ki, o bütün sahələrdə onlar kamil idilər. Yəni həm ibadətdə, həm şücaətdə, həm ə, deməli səxavatda Nəcib bəlağanı şəxslərindən biridir. Deyir ki, məndir de, Nəcib bəlağanı gəzə-gəzə görürdüm ki, məsələn, elə bir aləmə düşmüşəm ki, burada danışan məsələn insanı mələklərin qanadlarına qoyub bəli aparır ən ə, o mənifətin ən uca nöqtəsinə zirvəsinə aparır. Sonra deyir ki, bir yerdə görürəm ki, bir şücaətli bir şəxsdir, yorulmaz bir mücahid, qorxmaz bir mücahid danışır. Sonra çevirirəm səhifəni, görürəm ki, elə bir şəxs danışır ki, ə, o Allah qarşısında ağlır bən Allahın qorxusu ilə ən əlâssız adam kimi görür. Bəli. Yaxta müəllim Əli tə müəllim Əl-əssəgəli. Deməli o xurma ağaclarının Mədinənin elə bir xurma ağacı yox idi Əl-ələyhissəlam onun altında qəşş etməsin. Gəlib xanım adellər ki Əli öldü. Deyir harda dir xurma ağacı. Nətərdir belə ağladı, ağladı, zikr dedi, dedi onun adı halıdı. Məsələn o Xeybərin qapsını götürüb pullayan qorxmadan 82 də nə müharibədə iştirak edən və hamsında da müvəffəq qayıdan gəlir bu günləri doğrudan cəmi azaddır. Bu cür şücaətli bir dana adamı o səhnəsini görməyən Bə gəlir deyə elə dünyanın ən fəqir, ən məzlum, ən gücsüz belədir, ən biçare adamıdır. O fəqir məzlum deyəndə orada ən biçare adamdır oturub nə tərə gözünü yaşın tökür. Amma dünən onu Xeybərdə görüb, bu gün nəyə gəlib Xurma ağazının dibində bunu bu vəziyyətdə görəndə baxır heyran qalır. Və bilirsiniz də o tarixdə var, eee, Məccidə məcbur aparılan zamanda Əli Əleyhissalam o Yahudə deyir: "Əşhedü an la ilaha illallah, əşhedü anna Muhammədur Rasulullah sallallahu alayhi və alihi". Yahudun nə oldu sənə? Yəni bu xeybərin qapsın biz 20 nəfəri açıp bağlayırdıq. Ondan az adamın gücü çatmırdı. Bunu təkəli ilə götürüb bəyanatullamağın bunu görmüşəm. O əli bağlayan ilahi bir dənə hikmət var. Ona görə mən o Allaha və onun elçisi peyğəmbərə iman gətirdim. Bu zürətdə. O deyir, e, xilafəti dövründə e, quru çörək yeyirdi həzrət və o çürəydir, qoyur dizinə, bəzən deyir, əziyyət çəkir, Sındırır. sındıra bilmir. Deyir belə gücənirdi. Hələ o adamlardan biri görür ki, dedik ki, ya ali bes, o əllər harda qaldı Xeybərin qapısını qopardan əllər harda qaldı? Hazret onun cavabında buyurur, çox gözəl maraqlı bir cavab buyurur. Buyurur ki, maqalatuh be yadin insaniyyə. Bəli, bir, bir ibarət də var ki, vəllahi ma qələtu babə Xeybərin bequrbət, bequvvətin cismaniyyətin və lakin qələtuha bequvvətin rəhmaniyyətin. Bəli. Rəhmaniyyət. Allah gücüyləndir. Bəli. O Hz. Rəsulullahə muharibədə Allah təala buyurur ki, marə məytə izrə məətəvə lakinə ləhə rəmadə. Orda da deyir bəli. sənin gücün deyil, o Allahın gücü idi. Bəli. bəli. Allah hətta qum oların gözünü o, Cəvadə Əmili azı gözəl bir izah gətirib bu həzrət Əlminin Xeybərin qapısını qopartmasında buyurur ki bunun mənası ıı, budur ki mən Allahım valisi ey qapı sənə əmr eləyirəm ki bəli yerindən qopar. qor o da ona itaat eləyirdi. Velayətə təkvinisindən istifadə bə, eləyirdi bəbə. Hətta həzrət Zeynəbin də Kufədəki xutbəsi məlum deyillər ki deyir ki birlən işarə elədi ki sakit olun deyib dəvənin zınqırovları da sakitləşdi. Da, ki, onların da səsi kəsildi. Həman Amirul Möminin həqiqətən də ə, o möcüzədir. Elə ə, şeyin Nehcül Balaghanın şərhçilərindən biri Muhammad Əbduddur. Misirli yazar. O müqəddiməsində qeyd eləyir, həmin kitabın müqəddiməsində deyir ki, mənim ustadım deyirdi ki, bəs ə, çox adamlar peyğəmbərin deyir möcüzələrini sayırlar amma unutdular ki həzrətə həzrət Əli rəzı vallahu anhu bəli şair elə bəl, deyirdi ona şeirə həzrət Əli möcüzəsi bəl, də Şəhriyar rəhmətli də deyirdi Əli heyrü'l-hümayr rəhmət Tuçı ayəti xudara sən Allahın nəboyu də möcüzəsən kimi məsəvəf kəndə həm sayəy sayımar Allahdan başqa da bundan böyük möcüzə olmasın ki Allahdan başqa bunun çölcəsi hamının üstünə düşər hilə eyinəsi mərhəmt tubibari arnə dözəx bəqər bəşarar gəhrə سوزət həm zan ma səvar sən əs cinən ey rəhmət küləyi sən yağınən ey rəhmət yağışı əgər sən əsməsən sən yağmasan cəhənnəm qəzəb odı ilə Allahdan başqa hər şeyi yandırar seyid rəhmətli də seyid əzmin də o bir şeirin içərisində var kimi dir rədi ilə bir şeir yazır da. Dostlar mən görən old dilbərizibə kim idi? Orda gəl bir gəldə qoftara ləbi aləmi ehya elədi. Eləcə həzrəti Əlinin ağzı başladı danışmağa, dodaqları başladı danışmağa, aləmi diriltdi. Bu necə ruh idi ayə, bu nəsihə kim idi? Həzrətini necə e, Allahın icazəsi ilə ölüləri dirildirdi? Bunun da danışığı danışmağa başladım, da aləmi ehya eləyir. O, eee, Şehriyarın bir başqa şeiri də var. Biz bu orucda da bir başqa yerdə də çəkilişdə də bu sözü mən işlətmişdim. İndi təkrardır olsacazı, çox fovqalada bir dənə kaland, Əl-iləsalan barəsində deyir, həqiqətə görə cilvəy bəvəte atəm kərde dər insan ki on nə səhləstun olsun. Həq gəlir insanda tam şəkildə cilvlənir bu asan düşdür ha o qədər ulayəkə kəl əm an bəlxu məzəllər var o qədər zəlo məncahlo alar var o qədər məsələndə məsəluhum kə məsəlül kəlbi var hə. in tahmiləlləyhəlsəftətruqəyə o qədər amma bəzi insanlarda haqq gəlir tam şəkildə cilvlənir yəni ilahi onun surətində cilvlənir həqqəcər cilvə bəvəsə atam çərədə insan çün an səhələstü nə asan be xudi həq təam cilvə bəvəsə atam mı bi əbi antə və ümm an olsun o həqiqət ki o insanların vücudunda cilvələnən o tam olan vəci ilahisənsə həmin o qapı bəsələsi çün qapıdan keçməsi olmaz o da deyir ki olmasa vaqi eşqdə məzrunəcər bilməzsən sən heç həzrətə laikmidir. Onu da seyid deyirdə. Hmm. Gəl eşq vadiyasında o seyid azın bir dənə şeir var, hər kəs Hüseyn tək olmaz aşiq. Zövqi, ələmi, səfanı bilməz. Nuş etməyən, mey balanı, keyfiyyət cərvəlanmaz. Bəzən insanlar bəzi insanların məqamını tanımırlar. Bəzən də onlarda günah yoxdur. Niyə? Həcərəş Elə bir aşiq olasan ki, baxın, bir dənə misaldır, macı bilmirəm, yerri deyirsizdi. Buyurun. Züleyxa Yusifün həqiqi aşığı idi də, elə də de, elə deyirdi. De, de. Düzdür, iş naməşru iş idi, iş haram iş idi, iş mənfi işiydi, iş idi, iş sirçini iş idi. Amma bu maddi baxımdan, nəfsani baxımdan həqiqi aşiq olmuşdu. O eşkində ki, belə də eşq baxımından o eşqin nəsadigidir gözsüz onu gətirdi çıxartdı ilahi eşq, eşqə həqiqi eşqə düzgə eşqə yəni el arasında deyirlər ara bir adam cahil dövründə də yerində olsa o gəlir bir gün həqiqətə tapı çatır el o cəhalətdən qutarandan da sonra yerində olur amma bəzən görsən zəhalətdə olmayıb heç. Yalnız düz belə zahir baxımından yerindədir, amma görürsən o dəyər. Züleyha batil olan eşqin elə belə o vəfasını düzgün gətirdi də batil olan eşqin. Yəni biz bərait qazandırmaq, bə. bəlkə də sözümdən bəziləri biraz başqa yerə yoz Allah. Heç olmasın, yozmasınlar başqa yerə. Hə? Amma görürsüz gətirdi onu həqiqi bir yerə çıxartdı. Hər bir eşqə çıxartdı. Hazreti Yusuf gəldi, deyir: "Allah məni əmr elib ki, səndən evlənəm." Deyir: "O qoy məni ibadət eləyib, itaat eləyib." Axırda da razılıq verəndə deyir: "Mən görürəm ki, məni həqiqi eşqə çıxardanın o məhşuqun razılığı var mənim Yusufla evlənməyimə." Ona görə nə edirəm? Razılıq veriram. Biz bilirik də yer üzündə bir məhşuq, iki aşiq var idi. İkisi dağılmaqdan gözləri kör oldu. Biri Yaqub idi, biri Züleyha xeyir. Biri surət pərasti idi, biri, biri camal pərasti idi. Amma axırda bu birisi də gəldi, camal pərasti oldu. Gətirdi o məqama çıxdı. İndi insanlar bəzən o yerdə döyülər, ona görə gəlib tanıya bilmirlər. O Seyid ona görə deyir, gərək ə hərçəssə Hüseyn təş olmaz aşiq zövq adam. Gələ eşqidə də bir bir mərhələdə olasan da başa düşəcəm bu şeirlərin nədir. Dəsən indi biz deyəndə ki, Hz. Əli dizində sındırıb çörəyi yemirmiş. Çox adam onu qəbul eləmir axı. Niyə? Niyə axı da mən sənə necə izah edeyim onu? Niyə? Sən olardın Hz. Əlinin zamanında, ya heç olmasa bəzi şeylərdən fikrini qoy qənara bir marağlan da həqiqi təəssübsiz bu marağlan bundan. Allah rəhmət eləsin Füzulnədir, hikməti dünya və mafiha bilən arif deyil, arif oldur bilməyə. Dünya və mafiha nədir? Axı sən dünya və mafiha nı tərk eləməmisən ki, təhzrətə ta əlini tanımaqda da bir bipirlə qabağa gedirsən. Tezlanmam axşama qədər işün yeməydir, içmədir, qazanmaqdır, yığmaqdır. Ondan sonra özünə baxmaqdır, nə bilim biz belə də baş gözüyünlə məşğul olmaqda nə eləməkdir? Nə bu busa axı bu imkan vermirsən. Ağarasan elə bir şəxsiyyət ki, 1400 il bundan qabaq baxdı dediyimiz kimi. İcazə verin mən sizə kosmosu aparım. İcazə verin mən sizə evdə su çəkim, şey, işıq çəkib. İcazə verin mən sizə hansı sahədə isən öyrədəm. Can ora gedib çıxa bilməyəcənsən. Ona görə də özü ora gətirə bilmirsən, məcbur olursan desən o xurafattır, o keçmişdir. Biz keçmişə qayıda bilmərik. Nə bilim, biz gör nə qədə qaba qabağa gəlmişik, nə qədə qabağa gəlmişik. Bax gör nə qədə qada geri getmişik. O Əllama Hillinin bir dənə babi hadə əşr kitabçı var həmin o əqaid kəlamışdı. Onun əvvəlində indiki çaplarda bilmirəm, qədim çaplarda bir şeiri var idi. Fikəya Ozu Betalkun qədər fikri Kəlilə əntəhayyərtə zəvrlob və balbalt əqula belə bir şeiri burasında eşiyim yoxdur. Bir yeri var idi. Kulləmə qədəmə fikri fikə şibrən fərraməyə. Allah havaqçı elə fikirləşdim ki sənə bir qarış yaxınlaşmışam. Gördüm 21 də uzaqlaşmışam. Gələk başqa bir variantla gələk. Həzrət Əli də ilahi bidanə mövzədir. Əziz us azəli ki arət pesəri Əbül Əzaib ki ələm qonad be alam şehidəy Cərvəqara. Həzrət Əli kimi bir nə kişi göstər. Bir dənə möcüzələr atası yetişdirsin. İmam Hüseyn əleyhissalam kimi ki gəlsin bir dənə quru torpağın, tozlu səhranın adın dünyaya bayraq qalasın. Dünyada məsələn bu günləri şəhərlər var. Trilyonlarla bəzəyirlər onu. İldə bəlkə trilyon oların reklama pul gedir. Biz çoxu mən tanımıram. Sən tanımırsan. Elə? Amma gör Həzrəti Əli elə bir övlad bəşəriyyətə təqdim elədi. O övlad gəldi bir dənə quru səhranı dünyanın qibləsinə çevirdi. Cav Mahadqanda da onu deyir, Mahadqanda da onu deyir də de, deyir mən istəyirsən Hindistan əsəratdan qutaraçasın. İragon Kərbəla şəhərində qəbri bütün dünya azadlıq sevənlərinin qibləsidir. Demirə müsəlman qeyri müsəlman, dünya azadlıq sevənlərinin qibləsinə çevrilmiş Hüseyni ibn Əliyini sizə ərməğan gətirmişəm. Bu Əl-Əl-əslamın nəyindənd məktəbinin yetirməsidir. Yetirməsidir. Yaqruzu munhumu lulu və al-marzan da. Hazızan mən istəyirəm və vaxtımız da tükənir, az qalıb. İstəyirəm Hz. Əli rəssulun o şəhadət eşki və bu şəhadət eşki ilə yaşaması və axırda da ona çatması. Məsələn, Hz. Peyğəmbərdən o Şəbaniyə xutbəsində bayaq siz qeyd etdiniz. Orda Şəbaniyə xutbəsində Hz. Peyğəmbər Hz. Əlinin şəhadət xəbərini verir. Bəli. Burada ki həzrət Əmirül Möminun buyurur ki, mən qalxdım ayağa Peyğəmbər Ramazanın proqramlarını hamısını deyəndən sonra mən qalxdım ayağa. Dedim ki, Ya Rasulullah, bu ayın ən üstün əməli hansıdır? Həcmin üzr istəyirəm sözü. Baqdan o mənim yadımda idi Əzrət Əlinin şəxsiyyətinin böyürlüyündən, ibadəti, taatı, bağışından nəzərindən həmişə burası bizim nəzərimizdən qaçır. Aha. Bir dənə burasına diqqət elə. Hazrat Resulullah həmin xutbəy Şəbaniyə danışır. Bəli. Nə nələr danışmır orda? Demə olar ki, hər şeydən danışır. Namazı deyir, orucu deyir, yatmağı deyir, ziyafətullahı deyir, rəhmətidir, bərəkətidir, sədaqəni deyir, Quran oxumağı deyir. Bir ay yoxsuz bu Quran falan. Bu Əl-Ələssəlamın böyüklüyünə bax. Bu qədər əməldən sonra özdə Hazreti Əli dil Hazreti Peyğəmbər danışır a, buları. Ən vasukun fi təsbirin, umukun fi ibadə. Buların hamısına baxdı. Danışan mən qulaq asandan sonra Əli Ələysəlam buyurur ki: "Ya Rasulullah, ma əfselul əmal fi hazə şəh?" İnsan böyülüyünə baxır. Mən olsaydım deyərdim ya Rasulullah, bəsdir la bu bizə bəs eləyəcək. Ya Rasulullah, biz da bundan 5 dəfə çıxıb Cəhənnəmdən bəşdə gedə bilərik. Bu belə bir ayəci Quran mən Bir də Quran xatəmələsəm mənim nəslimin günahım var. Həzrət Əli gör Allaha baxışı, Həzrət Əlinin ibadətə baxışı, Həzrət Əlinin böyüklüyü onun iman dairəsinə boyuldu. Bu, bu qədər şeylər sayılandan sonra diri Rəsulullah mənə Ramazan ayında əməllərin ən fəzilətlisin dedi. Ən fəzilətlisin. Doğrudan bəzən bunu kimsə görsə kafir olar ha. <hazır Stones> Tanımasa cafir olar. Dünyarə şübu nə danışır? Namazdan danışdı, orucdan danışdı, sadəqədən danışdı, Qurandan danışdı filan. Bular səni qanə edə bilmədi. Nə istəyirsənsən sən? İcrat eldiyər. Amma onu düşünmək lazımdır ki, bu nə qədər yuxarıdı idi. Cərizə Rasulullah. Bundan başqa fəzilətli əməllərdi. Bu birbaşa Əli əl-əssalamın. Bəli, həcə onun da dinin ən fəzilətli əməl Hz. Rəsulullahın dilindən. Da Bu buyurun orası buyur, da mən ayda. sizin sözünüzü kəsdim onu bəli. Yox yox hazırsınızam ilə sizdən eşidək. Əhəsrətə Rasulullah orada sonra ə, buyurur ki: Bəs el-mə al-vərə'u min məharimillah. Al-vərə'u min məharimillah. -məhari Allah. Allah. Allahın haramlarından vərə, vərə təqva kəd. insanı iman filan gətirir təqva mərhələsinə çıxardır. Təqvanı yəni vacibi hökmləri əməl eləmək ə haramlardan da çəkinmək buna təqva deyirlər. Amma Əli əleyhissalam özü vərəyi izah edir. Deyir: "Ət-təcannubu minkullu şübəhat." Hz. Rəsulullah deyir ki, "Ey Əli, bu ayədə ən fəzillətli əməl vərəəhli olmaqdır." Bəli. Vərəəhli olmaqdır. Füzulinin bir dənə beyti var acı izah üçün bunu şey edir, amma deyir: "Vəiz ov safi cəhənnəm söylər ey əhli vərə." Var onun məclisinə görcü cəhənnəm nəymiş. Yəni görə vərə ehli olasan ki, vaizin sözündən başa düşə biləsən. Hədir vərəə, yəni ət-təcənnəbü min kulli şübhāt. Bütün şübhəli şeylərdən çəkinmək. Bu vərədir. Ona görə də deyir. Deyir, əgər bir dənə quyuya bir damcı şərab düşə. Bir dənə dərin quyuya bir damcı şərab düşə o quyunu ağzına qədər torpaqla dolduralar. O quyunun üstündə illərlə ot bitə. İllərdən sonra bir qoyun sürüsü gəlib keçə o quyunun üstündən. O quyunun üstündən bitən otdan o qoyunlardan biri bir dənə yemən o sürünün ətinin ətindən yemərəm. Mən o sürünün ətindən yemərəm. Baverəbod. Bizam bu Biz, başdan da iftarda oturanda və toyuq nə toyuqdur? Aşə müsəlman alıb da. Halıcı gözümüzün qabağında nə qədə bu şeylərin şəri cəhətdən işqalı var. Özdə deyirük əlatsızuq. Onu dizində hələ sən sındırıb çörəyi yeməmsən. Sən hələ süfrədə sudlə qurmadan başqa bir şey, duzdan başqa bir şey olmuyan da deməmsən ki, bunun birini götür. İftara gəlib oturursan sup var, dalacan bir şey var. Hələ baxırsan, da bir şey olmayacaq yeməyə. Bu kişi imsak səfrəsində gəlir görür, süd də qoyublar, tuz da qoyublar. Qızım deyir, bunun biri artıqdır. Xanım Zeynəbə deyir, Haçan görmüsən, aton bir səfrədə 2 dənə nemətdən mehr eləsən. Birini götür. Xanım Zeynəb duzu götürüb, su südü, duzu götürüb aparanda deyir, "Yox qızım, duzu qoy burası, südü aparcın." Hətta o südünlə, duzun da düzü seçir. Ha bu da var. Vidirsizdə onu köynəyə alır özünə bir dənə. Gələndə görür qəmbərcadır. Öz köynəyində yamaqlıdır. Dünya bu günləri bir dənə köynəyinə görə yarsın qurban verər. Dünyada bəzi adam var. Bir dənə köynəyinə görə dünyanın yarsın qurban verir. Hələ İslam yamaqlı köynəyi ilə gəlir. Köynəyə ərindir ki, gedəcəm evdə dəyişəcəm. Bunu giyəcəm də bu da bu yamaqlıdır, süzülüb dügəmbər gəlir. Baxır görürsən, qəmbərin də köynəyi köhnədir. Deyir, qəmbər bu köynəyi geyinsin. Deyir, ağ özü almısan. Bir sən məndən cavansan. Cavan daha yaxşı geyinsə yaxşıdır. Mən o qədər önəmli deyir. Ha budur, vərə budur, insaniyyət budur, həqiqət budur, yol budur, nümunə unvanında hansı qəhrəmanlardı izancədə? Hansı şəxsiyyət nar idi izancədə? Ondan sonra özümüzə yaxşının nümunə seçmirik bundan yaxşısını qoydu ortalığa demir ki mən pisini də alıcan gedirəm bu günləri dünyada heç kim demirmən pisini də alıcan gedirəm ham iddiaadadı yaxşının də alıcan gedirəm qəbul sən yaxşının də alıcan gedirsən amma qoy ortalığa görə yaxşıdır bu ya yaxşıdır həqiqətən də yaxşıdsa elə doğurdan da həzrət Əli dən də yaxşıdır İman Sənadəstalanmında yaxşıdır. Kitab oxuyursan. Yaxşı kitabdır. Görə Nechüvəlağadan da yaxşıdır. Görə Quranın təfsirindən də yaxşıdır. Sənin bu müəllifin, sənin bu necə deyirlər də bu e, oxu kimin oxucusunsan. O yəni Allahın calamından da üstün yazıb. Bu da ha, biz hamımız oxuyuruq. Belə deyir ki, biz dünya ədəbiyyatını oxumuruq. Biz Talstoydu oxuyuruq, Viktor Huyqonda oxuyuruq. Mən neçə dəfə səfərləri oxumuşam mən. Neçə dəfələrlə. Ölə oxumalı da kitabdır. Amma bunu 100% bilirəm ki, Nəcsulbəlağadan artıq dəyərli. Heç, heç Nəcsulbəlağanın bir dənə xutbəsi yox ha. Həzrəti Əlinin bir dənə calamını bütün Talstoylardan tutdu getdi, Uzubeyana hamsi yığsa bir dənə calam olur. Onun dəyərində olmaz. Onun hikmətində olmaz. Ha, hə, dünya dahiyləridir. Bunlar da söz deyiblər. Hı, amma heç biri də, ha, hə, heç biri də iddia eləmir. Bu mənim sözüm Əzrətə Əli'nin sözündən üstündür. Biz gəlib o iddianı ona yapışdırırıq. Yaxıruq. Sabah qiyamət günündə o birinci yapışacaq. Deyicəm, mən kitabımın harasında yazmışdım ki, mənim sözüm Əzrətə Əli'nin sözündən üstündür. Sən o iftiranı mənə də attın, Əzrətə Əliyə də attın. Yaxşıdır kitabın, amma bundan ki, yaxşıdır. Heç olmasa arada bundan doğ haqq axtarmısan burada, şücaət axtarırsan burada, ibadat axtarırsan burada, səhavət axtarırsan burada, insaniyyət axtarırsan burada, qeyrət axtarırsan burada. Ondan sonra mərhəmət axtarırsan burada. Dünyanın hansı padşahı gedib yetimin qabağında diz çöküb, onun üzün yuyub, oturdub, gedib odun yığıb, gətirib təndirin yandırıb, onun xəmir eləyib, çörəyin bişirib Bi şira bi şirədə şirə üzüm verib təndirin oldunaçı, od yandır məni, əlinin buşağıdan xəbər olmayib. Sonra da oturub, yedizdirib çıxıb gedib. Dünyanın hansı rəhbəri bunu eləyib? Yay eləyir. Bu hələdədir də. Heç kimdən inkar eləmir. Bu günləri dünyanın ən böyük ähəliyyətdə e, pisliklərindən biri bilirsiniz amma dadıcı ki, bilirsiniz ha. O da budur ki, Hazrat Əliyinin xalamların, həzrət Əlinin əməllərinin, həzrət Əlinin, əməllərin, Əlinin fəzilətlərinin götürürlər, paylaşırlar öz aralarında, özlərinə nisbət verirlər. Yaxşı da bunu götürüb buna verəndə o demirlər: "Getdin oğur radını, heç olmasa iki tikədə ona saxlaydın." Elə deyir. Aldın əlindən, yolda saxladın, onu soydun. Nəyin səfəçi olması üçün siz məndə 10 manat qoydun ki, benzinə verib ya marşrutəminə baxıra qədər idi. Bunu bu cür istifadə eləyirsən, heç olmasa bunun pirin özünün barəsində de də. Halmışdı zamanada tarix boyu müxaliflər çox şey deyiblər. O insaflı olublar etiraf ediblər. Hazır vaxtımız qıtarıb, çoxdan qıtarıb deyəsən vaxtımız belə o qədər təbiidir ki, Hz. Əli budur da. Hə. Hazır e, bir daha sizə təşəkkür edirik həqiqətən də çox böyük feyz apardıq bu qədri gecəsində e, həm Quranın nazil olduğu gecədir həm də natığı Quranın ruhunun ərsəq şey axdırdığı bir gecədir Allah təala inşallah bizi həm Quranla həm əhləbeytlə məşhur eləsin Amin. inşallah bir daha təşəkkür edirik hazırsan çox sağ ol siz də sağ olun təşəkkür Bu qədər əziz tamaşaçılar, Allah təala dualarınızı, ibadət etdiklərinizi qəbul etəsin. Allah təala oruc namazlarınızı qəbul etsin inşallah. Hamınız Allah'a tapşır. Salamun aleykum və rahmetullah.